Keyf operatoru, bu da maraqlı bir mövzudur. Gəlin bunun tərifini oxumağa çalışaq. Nə deyirdi? Keyf operatoru takes an object type and produce a string or numeric literal union of its keys. Deyir ki, bu keyf operatoru bir dənə obyekt qəbul edir və literal type yaradır onun keylərinə uyğun. Məsələn, kodumuzu gözdən keçirdik. Point adında bir dənə type'ımız var. İçərisində x və y var. Və aşağıda biz key of point yazmaq o deməkdir ki, deyirəm ki, bu type'ın keylərindən ibarət mənə bir dənə literal type yarat. Bu yazılış deməkdir. İndi siz deyə bilərsiniz ki, məsələn, bu formada yazılış varsa, mən niyə təzdən belə bir formada yazılış istifadə edeyim? Siz bu formada yazanda fikir verirsinizsə, bu type-la bu type arasında heç bir əlaqə yoxdur. Yəni sən bura gəlib sabah yazsan z number. Okay. Məcbursan gəlib burada da onu update eləyəsən. Və sən bura 10 dənə şey əlavə eləsən, məcbursan gəlib ona uyğun literal type-ı da update eləyəsən. Amma biri də var ki, yəni bura sən 50 dənə əlavə elə. Zaten həmin point extract dediyi de onun keylərindən ibarət bir şey literal type düzəldir. Bu artıq bu obyektlə əlaqəsi var və bunun içərisində sən 100 dənə də əlavə edəsən, fərqi yoxdur. O gedib ona uyğun bir literal type avtomatik yaradır. Sən bunu manual şəkildə əlinə yazmağa məcbur qalmırsan. Bu formada. Key of-un gördüyü iş budur. Sənə type-ın keylərindən ibarət bir dənə literal type yaradı. Və ona görə də xüsusilə vurğuladı ki, key of object type qəbul edir. Fikir verin. Key of operator takes an object type. Çünki onun keylərini götürməlidir. Object olmasa key olmayacaq. Key də olmasa artıq key of-un bir mənası qalmır. Type of type operatoru. Type of biz əslində JavaScript-dən bilirik. Gördüyü iş nədir? Məsələn, Hello World-un qarşısına yazsan, bu Hello World-un type-ın sənə deyir ki, string-dir. Və yaxud da bura 5 yazsaydın sənə number qaytaracaq idi və s. Bu JavaScript-də bildiyimiz use case-idir. Bunu TypeScript-dən istifadə edə bilərik. Məsələn, bu kodu kopyalayıram. Gəlin bu nümunəni incələməyə çalışaq. Bura biz yazsaq əgər type of s, bu bizə nə qaytaracaq? Bu bizə verəcək string, çünki hello string-dir. Onun tipimizə qaytarır. Və mən həmin bu stringi tip olaraq yeni bir dəyişənə verə bilirəm. Fikir verin. Type of s neydi? String deyildi. Elə bil ki, mən bura string yazmış oldum. Bununla bu eyni şeydir. Ha, bura string yazdın. Ya da type of hello'nu götürdün yazdın. Bu da sənə zaten string qaytarır. Yəni bunu bu formada istifadə edə bilirsən. TypeScript-də. Bunun bir dənə də bu forması var. Bunu da kopyalayayım. Gəlin bu kodu incələməyə başlayaq. Bu da başqa bir use case-idir. Məsələn, funksiyam var. Funksiya geri nə qaytarır? Bu obyekti qaytarır da, düzdür? Yəni buna uyğun bir tip qaytarır da. Buna uyğun tip nədir? Budur da. Düzdür? Sən bu formada yazmaqla deyirəm ki, bu funksiyanın geriyə qaytardığı tipi götür bu tipə bərabərlə. Yəni nəticə etibarilə bu deməkdir. Burada type p-nin qiyməti, buradan geriyə qaytan qiymət nədirsə, onun tipi olur. Return type-ın içərisinə type of funksiyanı göndərirsən. Bu da başqa bir use case-idir. Keyfə baxdıq, daha sonra type of-a da baxdıq. Bunların hər hansısından bağlı nümunə burada göstərmişəm. Bu keyfdir. Nümunəsi var, kodu da var. Bu da type of-dur. Burada bir dənə də başqa mövzu var. İndeks